bilməyəcək. Çünki hazırlıqlı deyil onun üçün. Cəmsi bir neçə bundan əvvəl təqribən 1 milyon nəfəri mobilizovat elədilər və onlardan təqribən 320 minini cəbhəyə göndərdilər. İndi bugün Rusiyada aktual məsələ ondan ibarətdir ki, gəlin yenidən 300 min ehtiyatda olan əsgər və zabitləri yenidən mobilizasiya edək. Bax, bu özü faktdır və göstəricidir. Murad bəy, sizin verdiyiniz sualın böyük bir hissəsinin cavabı dünən Rusiyanın Xarici Naziri Sergey Lavrov təqribən 1 saat 40 dəqiqə, 1 saat 50 dəqiqə müsahibə verdi yerli kanalların birinə. Orada bu sualların hamısına toxundu. Mənim gəldiyim qənaiyyət, müşahidə etdiyim reallıq ondan ibarətdir ki, Rusiya doğrudan da post-müharibə mərhələsində hazırlaşmağa başlayıbdır. Məsələn, bir gün öncə Anatoli Çubayis yenidən İsraildə göründü. Bir neçə gün bundan öncə Medvedevə yeni vəzifə təyin edildi və Rusiyalı ekspertlər bunu Putinin yeni varisi kimi səciyyələndirdilər, qiymətləndirdilər. Biz gözləyirik ki, Rusiyada Rusiya-Ukrayna müharibəsi dayanacaq və s. Lavrov maraqlı bir söz dedi. Dedi ki, biz imkan verə bilməzdik ki, cəmsi iki ölkənin ortaq dənizi olan Azov dənizi üçüncü ölkənin də dənizi olsun və belə bir ifadə işlədi, anglo-saksonların da dənizi olsun. Yəni, faktiki olaraq bugün Azov dənizdə nəzarəti götürübdür. Rusiya hazırki mərhələdə... Əslində Türkün dənizidir yerində. Əslində Azak dənizidir, bizim dənizimizdir. Uçaqların dənizidir. Medvedev sayığı başlayıb danışmalar. Tamamilə doğrudur. İndi baxın, məsələ nədir? Mən elə gəlir ki, Rusiya bu müharibədən istənilən halda böyük strateji, demək, uğursuzluqlarla çıxır. Şimal sərhəddi boyu təhlükəsizlik arxitekturası tamamilə dağıldı. Yəni, bugün Rusiyanın şimal təhlükəsizlik arxitekturası yoxdur. Hansı ki, bunu illərlə inşa etmişdir. Doğrudur mu? Qərbdə də eyni şəkildə. Ona görə də müharibənin indiki şərtlərdə sadəcə dondurulması gündəmə gələ bilər və düşünürəm ki, 2023-ci ildə əgər Ukrayna tərəfinə də verilən dəstək o dozalarla olacaqsa ki, halbuki biz bilirik ki, dəstək artarsa məsələ bir dəfəli həll oluna bilər. Məsələ ondadır ki, bu müharibəni başladanlar onu uzun müddətli perspektivə hesablayıblar. Daha çox insan resursunun itirilməsinə, daha bəhrəsini tam götürənə kimi əl çəkəndir. Çəkməyəcəklər. Çünki qərb çox böyük xeyir əldə etdi. Məsələn, bir neçə gün bundan əvvəl Avropa İttifaqı ölkələri qərar qəbul etdilər ki, neftin maksimum qiyməti 60 dollar olacaq. Rusiyada aldığı neftin maksimum. Rusiya fevraldan başlayacaq onu satmamağa. Və onda belə sual çıxır ki, yəni kimə satacaqsınız? Dünən Lavrov deyir ki, biz Çin istiqamətində ixracatımızı, qaz ixracatımızı 30 milyard kub metrə çatdırmışıq. Ya bu nə qədər olacaq? Buna nə qədər olacaq? Və yaxud deyir, azdır. Və yaxud deyir, Pakistan bazarına girəcək. Bundan siz nə qədər ölkəni idarə edə bilərsiniz? Və yaxud nə qədər o müharibənin xərclərini kompensasiya edə bilərsiniz? Ona görə də vəziyyət çox gərgindir, mən düşünürəm ki. Və görünür hazır ki, liderlərlə sülhü təmin etmək mümkün olmadığına görə Rusiya artıq müharibədən sonraki gələcəyə hazırlaşır. Əslində, Lavrovun verdiyi mesajlar da bundan ibarət idi. Avropa bilirsiniz neyinədir? Avropaya çox sayılı işçi qüvvəsi lazım idi. Eyni zamanda Avropada ailə institutu dağılırdı və demək, demografik deqradasiya prosesi gedirdi.